Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Amino Select ədərman vasitəsinin bütün seriyaları geri çağırılıb. Redaktor az xəbər verir ki, bu barədə Analitik Ekspertiza Mərkəzi məlumat yayıb. Səhiyyə Nazirliyi Analitik Ekspertiza Mərkəzi Publik Hüquqi Şəxsinin AYM tibb və əczaçılıq vasitələrinin ekspertizası və keyfiyyətini nəzarət laboratoriyasında təbibin 18-1-892-132-2024 nömrəli müraciəti əsasında aparılan ekspertizanın nəticəsinə və Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2019-cu il 27 noyabr tarixli 460 nömrəli qərarı ilə təsdiq edilən dərman vasitələrinin geri çağırılması qaydası ilə bundan sonra qayda uyğun olaraq müəyyən edilib.